Azərbaycan Xəzər Dəniz Gəmçiliyi Qapalı Səhmdar Cəmiyyəti üçün inşa olunan yeni inzibati binanın açılışı olub. Prezident İlham Əliyev tədbirdə iştirak edib, müasir texnoloji sistemlərlə təchiz olunmuş binanın bütün otaqlarında səmərəli fəaliyyət üçün hər cür şərait yaradılıb. Bakıda Suraxanı Tanker Muzeyində açılışı olub. Muzey qismində Suraxanı tankerinin seçilməsi təsadüfü deyil. Bu gəmi öz dövrü üçün ən iri və müasir tankerlərdən biri olub. Dövlət başçısı və birinci xanım Mehriban Əliyeva Bakı gəmi qayırma zavodunda Ropax tipli akademik Zərifə Əliyeva gəmi bərəsinin suya salınması və eyni təyinatlı Azərbaycan gəmi bərəsinin istismara verilməsi mərasimlərində iştirak ediblər. Azərbaycan Xəzər Dəniz Gəmçiliyi Qapalı Səhmdar Cəmiyyəti yaradılan vaxtdan bugünə də keçən 7 il ərzində 18 yeni gəmi istismara verilib. Ropax tipli Azərbaycan gəmi bərəsinin istifadəyə verilməsi mərasimi də baş tutub. Gəmi bərə sərnişin, avtomobil və dəmir yolu vaqonları daşıyacaq.